Təcili tibbi yardımın çağrı mərkəzinə zəng edirsən, min bir bəhanə edirlər. Ya vətəndaşın çağırışına cavab verilmir, ya da deyirlər ki, həmin əraziyə biz baxmırıq. Adından göründüyü kimi söhbət təcili yardımdan gedir və bu məsələdə hətta 1 dəqiqə ləngimə belə kiminsə həyatı bahasına başa gələ bilər. Vətəndaş təcili yardımla bağlı bu kimi problemləri sosial şəbəkədə paylaşıb. Təbiəti olaraq sual yaranır. Təcili tibbi yardım niyə gecikir? Abşeron rayon Saray qəsəbəsində yaşayan vətəndaş təcili tibbi yardım xidmətinin keyfiyyətindən narazılıq edir. Onun sözlərinə görə 36 dəqiqə təcili tibbi yardımın 103 çağırış mərkəzinə zəng etməyə çalışıb. Operator isə onu Gəncəyə, Gəncə də Xırdalana yönləndirib. Xırdalandakı nömrələrdən isə cavab verən olmayıb. Bu problemlə üzləşən isə təkcə Saray qəsəbəsinin sakini deyil. Vətəndaşların demək olar ki, bir çoxu təcili tibbi yardımın vaxtında gəlməməsindən şikayətlənir. Elə rus saatla gecikirlər. Xəstənin vəziyyəti on heç gəlib çıxmırla. Mən bunu niyə gözləyirəm? Özüm özümə çare qılaram də. Təxminən neçədə gəlir? 40 yarım saat, 1 saat. Problem o qədər ciddidir ki, bu məsələ Milli Məclisdə də qaldırıldı və təcili tibbi yardım maşınlarının sayının artırılması təklif olundu. Ən azı 45 dəqiqə, 1 saat, 1 saat yarımə gəlib çıxır. Bakının əhalisi 2 milyon yarım olanda 175 ambulans maşını işləyirdi. Yani 175 ekipaj var idi. Bugünleri aldığım məlumata göre 140 idi. Ve Bakının əhalisi de kifayet kadar artıb. Ambulans maşınlarının deməli sayını artırmaqa böyük ehtiyac var ki, o vaxt da azalsın. Əvvəlcə Saray qəsəbəsində yaşanan problemlə bağlı Tibb-ərazi bölmələri idarəetmə birliyinə sorğu ünvanladıq. Qurumdan bildirildi ki, 103 xidmətinin ixtiyar dairəsi geniş olduğu üçün Abşeron rayonundan edilən çağırışlar Bakı və Sumqayıtda daxil olur. Daha sonra Abşeron rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinin əlaqə nömrəsi vətəndaşlara təqdim edilir. Bu səbəbdən də çağırışlar gecikə bilər. Artıq Saray qəsəbəsində vətəndaş əşin yaşadığı problemlə bağlı müvafiq araşdırmalara başlanılıb. Ümummilikdə isə təcili tibbi yardım avtomobillərinin gecikməsinə bel aydınlıq gətirildi. Son zamanlar istərsə Bakı şəhərində, istərsə də respublikanın ayrı-ayrı regionları üzrə təcili və təxirəsalınmaz tibbi yardım stansiyalarına müraciət edən əhalinin sayında artım qeydə alınır. Tək Bakı şəhərində üzrə gündəlik olaraq çağırış sayıları 2500-3000 arasında dəyişir. Təbibdən həmçinin əlavə olundu ki, təcili və təxirəsalınmaz tibbi yardım stansiyaları yenidən təşkil olunub və xidmət keyfiyyətinin artırılması üçün tədbirlər görülür. Ağcəl Əsgərlilə Rahil Bəhluzadə ATV xəbər